Evet. Deməli belə. Zöhrə. Çalış da bu teşnə bilməsin. Bildirim ona. Qanqaraçılıq olar. Mən sənə xəbər elədim ki, yəni buradadır, arxayın olasın. Səmayı da buradadır, yanımdadır, narahatdır. Alo. Ay Zöhrə. Alo. Zöhrə eşidirsən? Hə. Eşidirəm. Bildim. Yaxşı. Yaxşı Zöhrə, narahat qalma Arzudan. Oldu, sağ ol. Görəsən, Davud başa düşmədi. Məncə yox. Yox, dedim bilməsin. Təki başa düşməsinə vallahi Arzu yazıqdır. Nə deyirdi? Ha, böyle bir səhər oldu, nəsə olur? Hasan nənəmi, deyəcəksən nə olur? Nə oldu ki, dəqiqəsində öz gözün dəyişdi? Mənim öz gözüm hələ belə idi də. Heç nə. Anan zəng eləmişdi sənə. Deyir, Gülşən telefonu götürmür. Dedim, mən nə eləyim? Mənə nə üç zəng eləmişsən? Get qızına zəng elə də. Özü bilər, sən bilərsən. Hara qoyub telefonu? Mən nə bilim? Mənə nə üç zəng eləmişsiniz? Anam zəng eləmişdi. Vaxtında telefona cavab ver də. Mən sizinki nəyim? Xəbər aparım, xəbər gətirənəm. Ayırmaq telefon əlinizdən düşmür. İndi nə oldu? Niyə əsəbləşirsiniz? Yəqin eşitməmişəm də. Kar idun! Get götür, anan zəng eləyir. Yaxşı. Nə get? Daha nə var demək, Arzu qaçıb evdən. Bu söhbət evdən bayra çıxmasın, eşitdi. Səs kim bilməsin. Yaxşı, narahat olun. Bildi də, dedin də. Demez. Bir tane o kalıp da bunun anası günün yanında bir abur ola. Benim dinime bak, ekil benim başım olsun. Benim dinime bak, Arzu sen bir tane benim elime keçirsen. Gör sen başımı oynatıram ben. İttin kızı.